edəcəm ki, mən eləyə bilər. Eləmək öz başımı bəlaya salmadı mən burada. Mən haqqımı tələb edirəm ki, öz başımı niyə bəlaya salmalıyam mən? Dilək ki, Avropa kimi burada şey olmalı, təmizlik olmalı. Siz Avropa kimi ola bilərsiniz, onlar da üstünə istiqafə döşür, milyoner olur insanlar. Burada biz insanlar çörəksiz qalır, biz dilik niyə edirsiniz? Dilək ki, təmizlik üçün, təmizliyi işit can söyməklə başlamır. Birinci o müftəyi yenilən yoruşdurun. Mən nə fərqi var tələbənə? Mən heç yerə qalmam. Uzaq başı mənə üniversitə atacaqlar. Mənim savadım var. Bir də girə bilərəm üniversitədə. Ən əsas odur ki, mənim dayım bu dəqiqə türmədədir. Nəyə görə? Düz söz dediyinə görə. Jurnalist kimi yazıb özü vaxtından deputat olub. Nəyə görə türmədədir? Çünki düz söz deyil. Mən də bu cür, sən uzaq başı üniversitədə açılıb mən nə dəxli var o səbətin bu söhbətdə? Nədə? Mən gəlmişəm ki, mağazim niyə bağlayırsan? Mən də nə dəxli var tələbə? Metroya. Ha, kesin sen de gel. Metroya.